Ərzaqlı, buğda tədarükü ilə məşğul olan fermerlərə hər hektara görə əkin subsidiyasından əlavə məhsul subsidiyasının verilməsi də nəzərdə tutulur. Dövlət başçısının imzaladığı fərmana əsasən subsidiya verilməsi ərzaqlıq buğda istehsalını artırmaq üçün təşviq və zəmanət mexanizmlərindən biri kimi müəyyən edilir. İlkin mərhələdə pilot layihə olaraq müasir suvarma sistemlərinin tətbiq edildiyi təsərrüfatlarda istehsal olunub Dövlət Ehtiyatları Agentliyinə və un dəyirmanlarına təhvil verilən ərzaqlıq buğdaya 2023-cü ildən başlayaraq 5 il müddətində məhsul subsidiyası veriləcək. İkinci təşviq mexanizmi pivot suvarma mexanizminin sisteminin genişləndirilməsindən ibarətdir. Hal-hazırda fermerlərimizə təqdim edilən pivot və müasir suvarma sistemlərinə görə təqdim edilən subsidiya daha əlverişli şəraitlə, daha əlverişli kredit şəraiti ilə və dövlət zəmanət mexanizmi əsasında veriləcəkdir. Üçüncü zəmanət mexanizmi isə ərzaqlıq buğdanın dövlət tədarük qiyməti ilə bağlıdır. Bu il üçün yerli ərzaqlıq buğdanın 1 tonunun dövlət tədarük qiyməti 580 manat müəyyən edilib. Bu zaman ərzaqlıq buğdanın istehsal xərcləri də nəzərə alınıb. Gələcəkdə yeni qiymət müəyyən edilənə qədər, əgər hər hansı bir səbəbdən bazarda buğdanın, ərzaqlıq buğdanın qiyməti dövlət tədarük qiymətindən aşağı düşə biləcəyi halda fermerlərimizə dövlət tədarük qiymətinə alış zəmanəti verilir. Prezidentin fərmanına görə bundan sonrakı illərdə ərzaqlıq buğdanın dövlət tədarük qiyməti iyulun 1-nə qədər müəyyən ediləcək. Aqrar sahəyə dövlət dəstəyi mexanizmlərinin təkmilləşdirilməsi və yenilərinin yaradılmasında məqsəd isə ölkəmizin ərzaq təhlükəsizliyini təmin etmək, bunun üçün ərzaq məhsulları ilə özünü təmin etmə səviyyəsinin yüksəldirilməsinə nail olmaqdır. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Rövşən İlyasov, ASTV Xəbər.